Çabranın Uzunboyat bələdiyyəsinin sədri Rəfiq Tofiqoğlu Muradov qırmızı işıqdan keçdiyi üçün cərimələnib. Məlum olub ki, bələdiyyə sədri sürücülük vəsiqəsi olmadan və kəmərdən istifadə etmədən avtomobili idarə edib. Əlavə olaraq o, polislərin saxla əmrinə də tabi olmayıb. Şabranın Uzunboyat bələdiyyəsinin sədri Rafiq Muradov yol hərəkəti qaydalarını kobud şəkildə pozduğuna görə cərimə olunub. İdarə rəhbərinin maşınının daha sonra cərimə meydançasına aparıldığı bildirilir. Məsələ ilə bağlı sözü gedən bələdiyyənin sədrinin işlədiyi Uzunboyat kəndində onun iş yerində olduq. Bələdiyyə sədri ilə görüşə bilməsək də hadisə şahidini tapa bildik. Polis əməkdaşları qaylar saxladı. Sənədləri istəyəndə təqdim etmək üçün sürücü vəsiqəsi olmadığına görə maşını aparırlar ştrafnoya. Sadəcə orada cərməsini yazdılar, 100 manata qədər. Maşını sonra, ondan sonra mən ştrafnoydan çıxardım, götürdüm, özüm gəldim kəndə. Sürücülük vəsiqəsi olmadan avtomobil idarə etməyin yaxşı hal olmadığını bildirən kənd sakinləri xüsusilə belə şəxslərin bu hərəkətini yol verilməz hesab edir. Mən özüm də 20 şoförəm, 20 ildir maşınım var, sürürəm. Hamısını tövsiyə edirəm ki, maşını düzgün rəyət eləsinlər, yol qayda qanununa rəyət eləsinlər. Sənədsiz maşını idarə etmək düzgündür. Məsələ ilə bağlı Şabran rayon polis şöbəsindən bildirildi ki, Rafiq Muradov rayon ərazisində işıqforun qırmızı işığında hərəkət eləyib. Daha sonra o, Dövlət Yol Polis İdarəsinin Şabran rayon şöbəsinin əməkdaşlarının saxla əmrinə tabi olmayıb. Bələdiyyə sədrinin saxlanması üçün tədbir görülüb. Rayon ərazisində Rafiq Muradovun idarə etdiyi 99UC023 qeydiyyat nişanlı Volkswagen markalı avtomobil saxlanılıb. Məlum olub ki, bələdiyyə sədri kəmərdən istifadə etmədən, sürücülük vəsiqəsi olmadan avtomobili idarə edib. Yol hərəkəti qaydalarını pozan Rafiq Muradovun idarə etdiyi avtomobil cərimə meydançasına aparılıb. O, işıqforun tələbini pozduğuna görə 60 manat və 3 bal, kəmərdən istifadə etmədiyi üçün isə 40 manat, polisin saxla əmrinə tabisizlik göstərdiyi üçün 80 manat, avtomobili sürücülük vəsiqəsi olmadan idarə etdiyi üçün isə 100 manat cərimə olunub.